Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində Qaradağ rayonu Lökbatan qəsəbəsində uzunluğu 1200 metr olan İntiqam Nəbiyev küçəsində təmir işləri aparılır. Aparılan təmir işləri çərçivəsində küçə boyu yeni asfalt beton örtüyünün döşənməsi işlərinə başlanılıb. Qəsəbə üzrə 600 metr uzunluğa malik 1A massivi küçəsində də təmir işlərinin icrası nəzərdə tutulur. Ümumiyyətli isə 2021-ci ildə Qaradağ rayonunun Körgöz, Ələt və Lökbatan qəsəbələrində ümumi uzunluğu 6,5 kilometr olan küçə və yolların təmiri və tikintisi nəzərdə tutulur. Artıq Körgöz qəsəbəsində hər biri 500 metr uzunluğa malik 25-ci və 29-cu, həmçinin uzunluğu 300 metr olan 30-cu Körgöz küçələrinin yenidən qurulması istiqamətində işlərin bir hissəsi yerinə yetirilib. Qeyd olunan ərazilərdə təmir işlərinin həcmi ilkin olaraq cari ilin investisiya proqramı çərçivəsində ayrılmış vəsait hesabına aparılır. Təbii ki, növbəti mərhələlərdə sərəncam və investisiya proqramına uyğun olaraq Qaradağ rayonu üzrə təmirə ehtiyacı olan digər ərazilərdə də yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Məlumat üçün onu da bildirim ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən 2019-2020-ci illərdə Qaradağ rayonunun qəsəbələrini əhatə edən ümumi uzunluğu 27 kilometr olan 30-a yaxın küçə və yolda asfalt beton örtüyü döşənib. Təmirə aparılan və nəzərdə tutulan küçələr Qaradağ rayonunda vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxarır.